Sevil sevil, elə şevalar. Açıq saçıqlıq səhnədə mütləq deyil. Mənə popcorn deyirlər, çünki mən bum özümə söz verdim ki, heç bir insanın işi haqqında fikir bildirməyəcəm. Hər kəsin gecici tezi vardı, hər kəsin başına gələcək. Dedim, ağzıbı tihda, niyə danışırsan sən ümumiyyətlə? Danışma. Rating olmalıdır, qalma-qaldı olmalıdır. Show business həvəsi olan bəyləri sevmirəm. Çünki sənin əlində üç nişan üzüyü var, amma bunda yoxdur. Eza xanım demiş ki, kim ağzıbı, deyəm da. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. MTV Azərbaycan söhbətsiz və bu həftə də biz sizin qarşınızda. Mən sizi nətər təqdim edim? Sevil-sevil, elə sevalar. Sevalar. Əslində, Azərbaycanım mı deyim, Zaqafqaziyanım mı deyim, ümumiyyətlə, ən məşhur ekizlər siz sayılırsınız. Ha. Ola bilər. Azərbaycanda ola bilər. Sırazı, doğal. Ha, sevinir. Yəni, başqa da yoxdur. Yoxdur. Bəlkə olsa bir nəyisə rəqabət aparmaq olar, amma sadəcə yoxdur. İnşallah ki, olar. Mən paxıl qız deyiləm. Sevil hansıdır, sevinç hansıdır? Heç vaxt bu sual ilk dəfədir. Bu sual haqqında belə ətraflı danışmazdım. Nə mənada soruşuram, sevin hansıdır, sevinç hansıdır? Heç kəsə önəmli olmayıb. Sadəcə seva deyə müraciət edir. Qarşımda əyləşəndə, üzbəz duranda sizi fərqləndirmək asandır. Çox. Hə, həqiqətən də çox asandır. Amma ümumiyyətlə, efirdə Yəni, biz tək görünüş baxımından fərqli yox, elə xasiyyət baxımından da çox fərqliyik. Mənə popcorn deyirlər, çünki mən bum bir də gördüm. Yəni, indi hansısa bir sual... Müsahibələrdən çox danışan sənsin. Danışan sevildim. Amma belə həyatda daha çox danışan sevildim. Sizin Azərbaycan musiqisinə, Azərbaycan show biznesə gəlməyiniz, belə tanınmağınız birdən oldu, amma gəlməyinizin bir müddəti var. Uzun yolu var. Bir yolu var, müsabiqələr var. Amma qısa ki, uzun da deməzdim o yola. Niyə? Çünki qısa müddətdə. Qısa müddət oldu bizim üçün. Sadəcə bizim, belə deyim də, həyatımızda hər zaman şansımız gətirən insanlardanıq. Mən ümumiyyətlə fikirləşirəm, bu sənətdə şans çox önəmlidir. Bizim şansımız gətirib, bəli. Çünki O Səs Türkiyə, O Səs Türkiyədən sonra veriliş, verilişdən sonra mahnı seçmək bacarığı var, üzərimizdə işləmək var. Sonra biz durduğumuz yerdə heç vaxt addımlamırıq. Biz addımlayanda da mən hər zaman deyirəm, bir insan həyatında sən dünən xəyal etdiyini bu günləri artıq gerçəkləşdirməlisən, sabahları onu artıq əlində etməlisən. Əgər bu üç şey səndə varsa, demək sən bu həyatda bir çox şeyə nail olacaqsın. Amma sizin qalmaqallarınız da var axı, yəni nə mənada paralel olaraq getdi sizdə hər şey? Sonuncu dəfə bizim belə səsküylü açıqlamamız oldu. Həmkarlarımız haqqında onluq təqdim etdilər və doğrudan da sadəcə fikir söyləmişdik. Və bilmirəm, boşluğa düşdümü, yoxsa nə idisə, yay fəsliydi deyə hər kəs o sözləri çox böyük bir aqressiya ilə qarşıladı. Və ondan sonra mən özümə söz verdim ki, heç bir insanın işi haqqında fikir bildirməyəcəm. Təzə olsun, yeni gələn olsun, sonra illərin sənətkarı olsun. Ümumiyyətlə fikir bildirməyəcəm heç kəsin işi haqqında. Çünki yaxşı təqdim edirsən, yenə də pis başa düşürlər. Pis təqdim edirsən, nə bilim, çox böyük bir aqressiya ilə qarşılıqlar. Sadəcə hər bir insanın işində mən uğur arzulayıram. Çünki o, bayağı müğənni deyirsiniz, onun da əziyyəti var, o da özü üçün çörək pulu qazanmaq istəyir. Sadəcə hər ənin bir yolu var. Neçə ildir fikirləşdir ki, fikirlərin özündə qalsa daha yaxşıdır. Çünki yaxşı danışsan da pis fikirləşir. Yaxşı danışsan necə pis fikirləşə bilərlər? Baxın, mən valla məndə bu yaxınlarda olub. Mən əslində yaxşı fikir söylədim. Röya xanımın, Natıvan xanımın, Səydə xanımın müzakirəsində doğrudan çox gözəl fikir söylədim. Hətta istəməzdim o gözəl xanımların arasında xırda bir nəyinsə üstündə böyük bir problem olsun. Gəldim, saytları oxudum, dedim, ağzıbı tihda, niyə danışırsan sən ümumiyyətlə? Danışma. Çünki sən yaxşı danışdın,
Elza xanım demiş ki, kim ağzımı diyan da. Öz evə gəldim, Siyaba mənə dedi ki, Siyaba bax sənə lazımdır. Eyni giyimi üç xanım içində də giyindirsən, tamamilə fərqli görünəcək. Bu onu demək istədi, çox düzgün alınmadı, saçlar yenə yazdı. Fikrini düzgün ifadə eləyə bilmə. Düzgün ifadə elədim. Valla düzgün ifadə etdim. Siz elə geyimdə fotosesi eləyərsiniz? Etmərəm. Qətiyyən. Səbəb? Hərənin bir ailə tərbiyəsi var, bir düşüncəsi var, qadağası var. Yəni, amma heç vaxt pis baxmamışam, hətta yaraşan, geyinən insanları da alqışlayıram. Təbii ki, deyirlər bu sənət, nə bilim, açıqlığı sevir, mən bununla razı deyiləm. İnsan qapalı, amma çox zövqlü görünə bilər. Mən hətta hər Xanbabayev olsun, mən hətta heç şov biznesə aid olmayan öz gəlinimdən misal çəkirəm. İnsan hicablıdır. Amma o qədər səliqəli, o qədər gözəl görünür ki, yəni o deməkdir ki, hicablıdırsa demək o zövqsüzdür. Xeyr. Təbii ki. Yəni bu düzgün ifadə deyil. Ümumiyyətlə bizdə açıq saçıqlıq yoxdur. Olar amma dərəcəsində. Müğənniyəm bu mən bunu etməliyim deyə bir fikir də yoxdur. Məcburiyyət də yoxdur. Yəni bununla da razı deyirəm. Müğənnidirsə özünü belə deyim də açıb səhnədə qoymamalıdır. Mən bununla tamamilə razı deyiləm. Amma öz həyatımı sənətimə qurban verirəm, səhnə bunu sevir, səhnədəsənsə bunu etmək mütləqdir, səhnə adamı bunu eləməlidir. Açıq-saçıq giymirəmsə, o demək deyil, mən səhnədə gözəl görünmürəm. Mən bugün belə sadə gəlmişəm, mən bugün belə sarı paltarımı giyinib, başımda bir dənə qırmızı gül taxıb gəlsədim, razılaşardım səninlə. Yəni, mən fikirləşirəm ki, açıq-saçıqlıq səhnədə mütləq deyil. Biri var vulqar, biri var gözəl. Yaraşır. Mənim üçün Brilliant xanımın səhnədə, nə bilim, kliplərində obrazlarında o qısalıq, şortik bəyənirəm. Aygün xanım da bəyənirəm. Yəni, mən Aygün xanımı təsəvvür eləyə bilmərəm başqa cür. Röya xanımdır, nə bilim, Səidə xanımdır. Əgər sənin xarici görünüşün ona imkan verir. Yox, elə xanım var ki, açıq-saçıq. Mən sənə video görsədə bilərəm, gülək. Yəni, biraz da gülərik. Xalq sizi sevir. Aldığım təpkilərdən əminəm ki, bəli, sevir. Bu, sənətdə olan insanların işi doğrudan çox çətindir. Sən pillə-pillə-pillə-pillə qalxırsan və insanıq da hər kəsin səhv etməyə haqqı var. Bir də gördün, o səhvi etdin və artıq sən doğrudan da bir çox insanlar tərəfindən aqresiyayla qarşılanırsan, sənə düşman kimi baxırlar. Onun üçün mən deyirəm, hər birimiz Allah bəndəsiyə şans verməyi bacarmalıyıq. Səhvi bağışlamaq məsələsində qalsa, niyə tamaşaçılar ən qədər müğənnilərimizin ən qədər səhvlərini bağışlayır? Təbii ki. Yəni, bəli, razıyam. Xalq sizi sevir. Bizi əksəriyyəti. Əksəriyyət sevir. Sizin başqa müğənnilərdən fərqiniz nədir ki, məhz sizi sevirlər? Nəsə, mən bu haqda çox düşünürəm, amma hələ də tapa bilməmişəm. Nə biləm, insanda izyuminka var, deyirlər. Nə isə olmalıdır sevilmək üçün. O da yəqin ki, bizdə var. Neçə il veriliş yapardınız qızlar? 4 il. 4 il ərzində onun da böyük bir təsir oldu sizin sevilməyinizdə, tanınmağınızda. Çünki bilsiniz necədir, xalq səninlə hər gün səhərini açır. Sən onun evinin artıq sakini olursan. Sənin dərdin artıq o öz dərdi kimi qəbul edir. Sən sevinirsənsə, o da sevinir. Bu yaxınlarda baxırdım, bir dərdimizi saytlar paylaşdı anamızla bağlı. Hər kəs bizimlə o dərdi yaşadı. Bizim az da bir xoş günümüzü paylaşdılar. O xoş gündə də o qədər gözəl sözlər yazdılar. Artıq sən onların özünkü olmuşsan. Bu bizim üçün doğrudan da xalq tərəfindən sevilməyimiz üçün ən böyük bir pillədə oldu. Bu da ola bilər. Hər şey yaxşı vaxtda, düzgün zamanda, düzgün yerində üst-üstə gəldi və hamısı nəticədə buna gətirdi. Mən bilmirəm, bundan sonra veriş aparsaq o qədər uğurlu olar, yoxsa yox. Bu haqda çox danışıldı, çox deyildi, amma mən xatırlamıram, bəlkə də olub, bəlkə də olmayıb. Sizin konkret bir açıqlamanız olmayıb. Nə oldu, niyə oldu, necə oldu ki, birdən-birə sevinç üç nəfərlə aparmağa başladı, sonra o üç nəfər oldu tək özü. Siz mi getdiniz, sizi mi yola saldılar? Təklifi üç nəfər kimi aparmaq biz təklif etmişdik. Sonra getməyi də biz özümüz getmişik. Yəni, bizi heç kəs işdən çıxarmayıb və problem də heç tolikdə olmayıb. Sadəcə bizim
öz toylarımızla, çıxışlarımızla bağlı siz özünüz də bilirsiniz ki, biz demək olar ki, Bakıda olduq. Moskvada çox. O zamanda bizdə bu canlı efirlərə görə gedib gəlmək problem idi. Çünki biz gedirik, bir həftə qalırıq, o bir həftə neçə olmasa 4 günü toydursa, biz məcbur, yəni mən 1 saatlıq Bakıya qayıdıb yenə gedə bilmərəm ora. Ona görə fikirləşdik ki, artıq verilişi etibarlı əllərə verib çıxa bilərik. İnsan 4 il ərzində tükənə bilər, yorula bilər. Yeni bir nəfəs lazım ola bilər. Biz valla bizi bir çox insanlar qalmaqallı müğayəni kimi təqdim eləyir, amma əsla biz elə deyilik. Biz verilişimizdə heç bir sənət dostumuza, bizdən böyük insanlara hörmətsiz yanaşmamışıq. Amma doğrudan da veriliş aparıcısı biraz qalmaqallı. Daha sonra hər şeyi bir kənara qoyub verilişin reytingini düşürməlidir. Bizdə o xüsusiyyət, o xəsiyyət yox idi. Öz dəftə 2-5 gün reyting olmalıdır, qalma-qal da olmalıdır, yeni mahlılar da olmalıdır, ekskluzivlər, nə bilim, fərqli qonaqlar ilk səndə çıxmalıdır. Təbii ki, bunlar hamısı insanı yorur. Yəni, biz razı bəlkə də tükənmişdik artıq o zaman. Sonra da heç bir problem yaşanmadı. Qətiyyən. Bir də bu yaxınlarda çox yazıldı, amma siz biraz gec reaksiya verdiniz ona ki, bacılardan biri ailə qurub. Doğrudan gec. Gec reaksiya verdiniz. Ümumiyyətlə, fikirləşirdi, axtardı, bəlkə o haradasa gizlənib eləyib, dedim, tapım. Yəni, nə ailə qurmağa keçdim, nişanlanmaq filan belə bir məsələ də yoxdur. Niyə? Çünki sənin əlində üç nişan üzüyü var, o üzüyü birinci yox. Mən taxırdım. O üzüyü bizim anamızın bizə hədiyəsidir. Bir baxalıdır deyə, birdən aldı, sarayla. Sarayla birinə çatdı. Növbə ilə taxırsın. Aha, amma şəxsi həyatla bağlı sadəcə biz heç bir zaman gündəmə gəlməmişik. Bəs o xəbər haradan çıxdı? O xəbər də yəqin ki, boşluqdan da ola bilər. Biz də xanımıq. Yəni, bizim də şəxsi həyatımız bir çox insanlara maraqlı ola bilər. Sadəcə şəxsi həyatla bağlı nə keçmişdə, nə indi, nə bundan sonra heç bir zaman açıqlama verməmişim. Mən fikirləşirəm, verməyəcəm də. Ümumiyyətcə, toy fikirləşmirəm. Yəni, mən istəmərəm yekə, böyük, səsküylü, təmtəraqlı toy olsun. Ən önəmlisi mənim üçün mənim çünki ailəmin müzakirə olunması mənim üçün xoş deyil. Sən məşhur insansansa... Mən məşhuram, mənim ailəm məşhur deyil. Mən avtomatik olaraq sosial şəbəkələrdə vaxtdaşırı olaraq 2 milyondan artıq izləyicisi olan bacılar öz ailəsini, qardaşını, gəlinlərini, uşaqları, anasını paylaşırsa, bunu hər kəs görür. Bunlar baxın, bu mənim ailəm, bu mənim birinci ailəm. Yəni, sən ailəm. Buna rəvac verirsən axı ki, tanınmaqlara. Yox, bana mən sizə bir açıqlama verim. Mən onların xasiyyətini artıq bilirəm. Onlar nəyə qəbul edəcək, nəyə qəbul etməyəcək. Mən bilirəm mənim qardaşım hansı addıma qədər icazə verir görsətməyi, düzdür. Mən ailə həyatı qururamsa, mən öz, yəni artıq özümə məxsus olan ailənin, belə deyim də, qayda qanunu var, öz istəkləri var, onların özünə aid bir seçimləri var. Mən onları bura sürükləyə bilmərəm. Özümə aid olan ailəni heç bir zaman paylaşmayacağım. Heç bir zaman. Sevil Sevinç, mən birinci dəfədir bu belə formada bu sözü deyir ki, yəni biləsiniz ki, nə vaxtsa inşallah qismət olsa, olsa ailə həyatı, Allah qismət eləsin, qursalar, siz bunu mətbuatda qəti şəkildə bilməyəcəksiniz. Amma belə baxmayın, biz müasir qızlarıq, müğənnidirlər, oyan və amma mənim üçün şəxsi həyat o qədər şəxsidir ki, yəni mən onu paylaşmaram. Yəni o istəsə belə mən onu paylaşmaram. Mən də selfie çəkdirdim, o da selfie çəkdirdi. Biz kimi, mən onu istəmirəm, o daha ağır olmalıdır. TikTokda video çəkirik. TikTokda videoları istəmirəm, mən istəyirəm ki yanımda... TikTokun adını bilirəm, ondan nə var, ondan xəbərim yoxdur. Sevil Sevinç bacıları, show biznesdəki mövqeylərindən... Mövqeyimdən razıyam. Pis deyil. Yəni, o qədər də deyil, lap ürəyimcə. Amma yenə də çox şükür. Gülay mənim qonağım olanda belə bir fikir söylədi ki, belə bir cümlə qurdu ki, mən elə bir mövqədəyəm ki, mənim olduğum mövqədəki müğənnilər arasında elə də böyük qalmaqallar olmur. Mən getdiyim məkanlarda, məsəl üçün, Röyadır, Mir Yusifdir, Samir Piriyevdir, Eltondur, Abbasdır. Bu abuhavadayam mən, dedi. Qalmaqal yoxdur. Orada deyir, bir dənə olur, olanda möhtəşəm olur da. Yəni, belə xırda-xırda olur. Yəni, siz elə o möhtəşəmlərdən qorxun. Siz də o mövqədəsiz. Xeyr, mən elə böyük danışa bilmərəm.
Çünki ümumilikdə show biznesin düzdür, ayrılır. Var bu, var bu, var bu. Bak, mən də onu soruşam, olay olmasın. Amma yenə də fikirləşirəm ki, sən əgər buradasansa, bura artıq sən... Məqsədin olmalıdır, yönəlməlisən ora. Sadəcə, mən artıq oradayam və mən yerimi tutmuşam deyə bir şey yoxdur. Sabahları sənə oradan elə bir dənə talçok verərlər ki, bunu hər birimiz də bilirik. Bu günləri show biznesdə tanınmaq, addımlamaq asan doğru. Və tanınmaqla yəni tanınmaq çox asandır, onu qoruyub saxlamaq var. Mənim üçün çox önəmlidir, mənim mahnılarımla tanısınlar və çox şükür ki, biz ona nail olmuşuq. Sevil Sevinç show biznesinin əsas liqasındadır. Onu biz deməyək də, çünki o biraz bizim üçün özümüz haqqında o fikri səsləndirmək biraz doğru olmaz. Yox. Bunu bilirsiniz. Yenə də o şeyi mən özümdə saxlayım. Çünki mən özüm haqqında elə yekə danışa bilmərəm. Təbii ki də mən özümü istəyirəm burada görüm. Burada olmasam belə yenə də özümü elə təqdim etməliyəm. Onun üçün mən ümumiyyətlə bu haqda fikir söyləməyi sevmirəm. İstəyirəm ki, təbii ki, sənət yoldaşlarım, amma dürüst olaraq, düzgün olaraq qərar verib, onlar söyləyə bilər mənim işim haqqında fikir. Səncə ki, hansısa bir sənət yoldaşın bunu səmimi olaraq olsa dilə gətirər? Mən məsəl üçün səmimi olaraq dilimə gətirərəm, amma sənət yoldaşlarından xəbərim yoxdur. Onda mən sizdən belə bir sual verim də, sizcə Azərbaycan şov biznesinin əsas liqasında olan adlar kimlərdir? Bunları hamımız bilirik də, yəni yenə də şablon səslənəcək. Yəni onların hamısı göz qabağındadır. Yəni onun yenidən adını mən çəkəcəm, nə dəyişəcək, yenə də o öndədir. Yenə də biz onlardan nə isə götürürük. Mən bu günləri Günay İbrahimlinin layihələri xoşuma gəlir. Sonra... Bitti, hə? Sonra bitti. Mənim Rəsul xoşuma gəlir hal-hazırda və mən əminəm ki, illər sonra... Mən əminəm ki, illər sonra biz bugün danışdığımız o yuxarı təbəqə var, bax, mən onu orada görürəm. Azad Şabanovu mən orada görürəm. Çingiz Mustafayev bizim Eurovision-da bizi təmsil edən. Yəni, gənc nəsil uşaqlarımız hədsiz dərəcədə çoxdur. Kimi ki, mən illər sonra... Çünki o pillələrə illər lazımdır və mən illər sonra o pillələrdə o insanları görəcəm əminəm. Belə bir fikirlər var ki, ələxsusda YouTube-da baxış sayına və ya Instagram-da follower sayına ki, yalancıdırlar, pulla alırlar, baxışları pullandı, izləyicilər fake-dir, bir hissəsi ən azından. Hətta belə bir fikir söylürlər ki, statistikaya görə Azərbaycanda o qədər heç Instagram istifadəçisi yoxdur ki, hətta bir 2 milyon, 3 milyon arası kimisə də izləsin. Bir çox müğəllər söylür ki, yox, o nədir ki, o göstəri deyil. Mənim üçün, mən özüm-özümü aldada bilmərəm. Yaxşı, əgər mən bunu panel vurdururamsa, saxta baxışdırsa, elə götürərəm 25 milyonluq mahnımı, eləyərəm 50 milyonluq, 100 milyonluq, deyərəm ki, Azərbaycanda yeganə mənəm. Pulu ilə ümumiyyətlə mümkün deyil elə şey eləmək? Mən bilmirəm, yalan nə deyim. Yəni, bizim də YouTube-umuzu, Instagram səhifəmizi, Facebook-u idarə edən Rasim var. Amma Rasim də saxtakar insan deyil. Mənim üçün YouTube, Instagram baxışları o mənim üçün göstəridir. Yəni, mən özüm-özümü aldatmağı sevmirəm. Mən əgər hansısa bir işi görürəmsə, mən nəticəni yalnız oradan görə bilərəm. Bizim son mahnımız Saf Adam. Təbii ki, mən də hər bir işim olduğu kimi istəyərdim onun da baxışı 10 milyon, 15 milyon olsun, amma mahnı heç 1 milyon baxılmıyım, düzdür, səhv etmirəm. Bir aydır 1 milyon heç baxışı yoxdur. Baxmayaraq ki, bizim bir çox layihələrimizin 3 gün ərzində 1 milyon baxışı olur. Sadəcə, trenddə olan mahnılar bugün sənin, mənim, xalqımın zövqüdür. Bunu da heç birimiz deyə bilmərik ki, sən niyə onu dinləyirsən, o onun ruhuna daha yaxındır. O onu dinləmək istəyir. Bizim sonuncu mahnımız trenddə 8-ə kimi gəldi ki, çıxdı. Yəni, hamı deyirdi ki, heç biz onu da gözləmirdik. Mən heç trendin T hərfini gözləmirdim o mahnıda. Amma bizə hamı deyirdi ki, Seva, heç sizin mahnınız trenddə üçlüyə gəlib düşmədi. Dedim, mən heç o üçlüyü də gözləm. Mən 3-8-ci pilləni də gözləmirdim o mahnıda. Sosial şəbəkələrdə kifayət qədər YouTube-da da, Instagram-da da izləyiciniz var. Bu da məntiqli olaraq oradan da sizin gəlir əldə eləməyinizədir. Bu da dünyada da var, dünyanın ən məntiqli bir şeydir. Bir söz işlətdin ki, bəli, YouTube-da trendə düşən musiqilər
bizim insanların böyük əksəriyyətinin zövqüdür. Nəzərə alsaq ki, bütün əksəriyyət musiqi sahəsindəki insanlar məhz trendə düşən mahnıları bayağı adlandırır. Onda belə çıxır ki, sevil sevinc də yeri zaman olaraq bayağı mahnılar ifa edir. Yox. Mən sizə bir söz deyim. Yəni mən fikirləşmirəm ki, trendə düşən hər mahnı bayağı və mən yəni ətrafımızda olan insanlardan da eşitməmişəm ki, biz bayağı müğənnilər sırasındayıq. Əksəriyyət bayağı müğənnilərimiz trenddə çoxdur, amma o demək deyil hamısı. Yaxşı, onda gəlin belə danışaq. Röyanın hansısa bir mahnısı çıxırsa və o trenddə heç olmasa bir ikinci, üçüncü, dördüncü pilliyə kimi gəlirsə, demək mahnı. Onda Röyanın hansısa çıxartdığı... axırıncı mahnısı trenddə düşür. Yenə gəldi yaz ayları. Johnny'nin mahnısı trenddə idi. Azərbaycan olan müğənnimizdən. O da Azərbaycanlıdır. Bildim, bizim ölkə şov biznesindən danışanda onun bizim ölkə şov biznesindən. Yəni mən yenə də onu özümüzki. O heç, amma o fəaliyyət olaraq. Yenə də bax o insanlar röyə olsun trendə düşür. Yəni onda belə çıxır ki, onun hansısa mahnısı trendə düşmədisə o səviyyəli mahnıdır. Hansı trendə düşdüsə onda o bayağı mahnıdır. Belə bir fikir var. Fikir var, amma o yanlış deyildi. Yəni o mənim üçün o yanlış bir fikirdir. Həm də müğənnilər hamısı demək, yəni trendə düşən hamısı bayağı ola bilməz. Kimi dinləyirsiniz? Mənim üçün Ramal, Nurlan Təhməzli, bayaq Rəsul dedim, inanılmaz dərəcədə çox sevirəm. Çingiz, Azad, Əhməd, nə bilim Günay. Düzdür, Sevdə Yahyayevanın son işlərini o qədər bəyənmirəm. Mənim üçün illər öncə Sevdə Yahyayeva daha sevilirdi tamaşaçı kimi mənə. Sonra kimlər var? Çox heyfsənirəm ki, Aysel yandırdım qəlbimdən sonra. Yəni, o səpqidə getmədi. Əslində, mən Aysildən onu gözləyirdim. Dinlədiklərimiz çoxdur. Daha çox Johnny. Hə, Rus. Rusiyada fəaliyyət göstərən Azərbaycanlı müğənnilərimiz. Onlara dəstək. Evin ağalarım. Yəni, daha çox bunlara qulaq asırıq. Sevil Sevinç ən çox... Dağlayacaq səsəm. Rusiyada fəaliyyət göstərən ifaçılarımızdandır. Və hətta Rusiyada olan toylara belə kiminsə getməsinə qadağa qoyulması, kiminsə getməsinə qadağa, kiminsə dostluq müqabilində daha çox dəvət olunması, məsələləri də gündəmdə bir ara getdi. Bəli. Getdi, amma mən elə şeylərə biraz özüm xasiyyətimdə də yoxdur. Əgər mən hansısa bir toyu, hansısa bir dostuma, qohuma təşkil edirəmsə, hansı müğənnini istəyirsə, mən sevə-sevə danışaram. Yəni mən heç kəsi... Sən hər kəsi özündən bir ölçürsən. Hamı o demək deyil ki, sənin kim olacaq. Bilmirəm ki. Bəlkə də kimsə də dostundan, qohumundan sevdiyi müğənni olsa da belə onu... Mən bu işin içindəyəm, o yaxşı oxumur, o gəlməz, o gecikir, min dənə səbəblə onu uzaqlaşdıra bilər. Bizim də elə bir problemlərimiz olub fikirləşir, ay flankəsin dostu deyə onu toya salır, elə bir şey yoxdur. Sən toy eləyirsən özvə, əgər sən məni sevmirsənsə, nə qədər sevinç sənə məni tərifləsin, valla sən məni istəməyəcəksin. Çağırmayacaqsın. Amma sən məni sevirsənsə, nə qədər sevinç sənə desin ki, sevil pisdir, gəl onu çağırmayaq. Var, iki dəfə, üç dəfə, amma Allah bir dənə yetirsin, yaxşısını yetirsin. Amin. Amma sən yenə də nə qədər o pistəsi sənin ürəyində var axı məni çağırma, çünki sən məni çox sevirsən. Ona görə sən məni çağıracaqsan, nə qədər pistəsələrdir. Sizə həyatda ən çox incidən nə olub? Ailə itkisi. Ən çox incidən olub. Yəni o günü həyatımda bir dəfə də artıq yaşamaq istəmirəm, amma o qaçılmazdır. Hər kəsin geci tezi vardır, hər kəsin başına gələcək. Yəni, həyatımda bir dənə yaşamaq istəmədiyim gün o gün olub. Özünüzlə bağlı eşitdiyiniz və ən çox şoka düşdüyünüz şayə. Mənim üçün ən böyük şayə mənim üçün. Tuşlu bizim Azadik qardaşımızın oğlu. Qardaşımın oğlu deyil, hansısa... Yox, Anel, ikinci mi? İkinci qızımız. Güya ki, bizim qızımızdır, qardaşımı deyil, sadəcə yalanlar... Biz vermişik olarsaq. Ən böyük şayə buyur. Məsəl üçün, bizim hal-hazırda avtomobilimiz yoxdur. Bayaqları maşını yuduzdururdum, Moykadan gəlirəm. Dedilər ki, bu sevil sevinç bilirsən də, iki qapılı özünə bentli alıblar. Hətta gör, oğlana nə qədər maraqlıdır ki, deyil, bu karantin də oralarda pulardandır. Avtomobilinizi satmışsınız. Biz satmışıq. Karantinə görə. Yox. Xeyr, yox, karantindən aylar öncə olub. Yəni, o da bizim evimizin, öz Sevayla olan evimizin təmiri üçün. Həftələrlə maşın qalır məhlədə, heç kəs o maşını sürmür.
Yəni maşın lazım olmur. Sadəcə özü üçün dayanıb belə gözəli gözəl. Vallahi qardaşım olanda yəni vacib olur, amma maşınla getmirik. Siyava maşını sürəndə mən stres keçirirəm, çünki başımıza bir hadisə gəlmişdi. Ümumiyyətlə mən çox narahatam Siyava maşını sürəndə. İnanın mənə, hansısa məkana çatan qədər burada ürəyim burada belə ding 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 ding. Çox həyəcanlanıram. Siyava o maşına çox yaxınlaşır. Deyirəm qurban olum deyən. Yaxşı, maşın 5 metr o tərəfdədir. Sürtün, sürtün, sürtün. Yenə sürürsən. Ya o dərəcədə mən panikaya salıram. Hə, mama kimi. Siz onsuz da duetsiz. Duet başqa adamla. Trio. Olub Namiq Qaraçuxurlu ilə falan bilirəm, amma yəni tamam başqa bir janr, tamam. Amma mən bir xanımla istəyirəm. O ikimiz də bir dedik, bir xanım olsun. İkisi sizdə normal. Hə, üçüncü bir xanım. Yəni bəllidir, yoxsa ümumiyyətlə xanımla yoxsa? Yox, yox, bəlli deyil. Sadəcə o planım var. Elə bir xanımla çox maraqlı bir duet istəyərəm olsun. Xanım düşünmüşəm, amma kimi istəyərdim, necə bir duet istəyərdim onu bilmirəm. Mən bilsən necə bir mahnı istəyərdim. Ay, yox, ideyamı deyəmirəm. İdeyamı desən də belə başqa ikiz yoxdur, necə oxuyacaq? Amma çox yaşlı bir nəsillə deyil, yəni özümüzə uyğun, gənc bir insanla duet istəyərim. Yeni başlayan da ola bilər olsun. Yəni, təbii ki, yekxanalıq kimi çıxmasın, dəstək kimi deyil, sadəcə proyekt olaraq gözəl bir proyekt istəyir. İstedadlı bir insan, bəli. Ne gözəl. Qızlar, zamanında gəlin razılaşaq ki, belə bir məsələlər də gündəmdə var idi ki, sizin hətta Röyənlə müqayisəniz də gedirdi. Təzə başlayan. Qarşılaşdırırdılar da və hətta bəlkə də bu səbəblərə görə bir müddət sizin münasibətləriniz də yaxşı deyildi, yox idi bəlkə də ümumiyyətlə, sonra amma normallaşdı. Hətta verilişinizə qədər gəlmişdi. Sizin onunla oxşar nöqtə Dəniz varmı ümumiyyətlə? Yeni başlayanda məncə yəni bu çox normaldır. Uşaqlar da deyəndə ki, qara baletya, buruq, vızbaş artıq Röyanın o obrazı var idi deyəm. Təbii ki, yəni mən buna pis baxmıram. Sadəcə insan illər keçdikcə, əgər yenə də səni ona oxşadırlarsa, yenə də deyirlər bu onun kopirovkasıdırsa, demək sən uğursuz adımlar atmışsan. Artıq illər keçdikcə səni sən kimi qəbul edirlərsə, demək sən doğru yoldasın. Amma ilk addımlarda oxşadıblarsa da nə xoş bizə. Neçə plastik əməliyyat elətdirmiş? Burun əməliyyatı. Dayan, 1, 2, 3, 4, 5, 6, 7, 8, elə şükür ola elə deyil. Amma burun əməliyyatı bəli etdirmişik. Başqa estetikamız amma hələ ki. Amma nə yalan deyim, mən burnum 3 dəfə əməliyyat olunur. Yəni, başqa estetika hələ ki yoxdur, amma lazım olanda da edəcəm. Hətta bizə deyirlər ki, bütün qaş botoks qalxıb, yəni bizim kosmetologumuz kim gedib Aytacdan soruşsa ki, siz bunlara biz botoksi qaş düşmək üçün elətdiririk. Cəmat qaş qaldırır, biz əksini onu eləyirik ki, çünki bizim qaşlarımız çox qalxıqdır. Hər kəs də deyir ki, bütün botokslar. Yəni, doğrudan da bizi tanıyan insanlar bilir ki, mən təbii görünməyin tərəfdarıyam. Mən sevirəm təbii görünüşü. İndi neyiniyim, Allah verməyib, dənə kartuşka burun. Onu düzəltmişim. Onu da, hə. Sevil və sevinci, mən əminəm ki, yəni, sevən, elçi düşən, ailə qurmaq istəyən adamlar var, yəqin ki. Amma sizin seçiminiz necə insanlardır xarakter olaraq? Sovet adamıyam mən. Hamımız elə. Mən əslində ciddi insanları sevirəm. Bəyxalarda dedim, şov biznes həvəsi olan bəyləri sevmirəm. Mənə lazımdır ki, bəy doğrudan da, yəni onun bir kəlməsi mən artıq tir-tir-tir-tir-əməliyəm. Sənə bəs eləməlidir. Mənə bəs eləməlidir, amma yenə də sevgidən də önəmli mənim üçün hörmət və bir-birini anlamaqdır. Ona görə olan deyil, mən romantik... Elə bir ağlımda bir... Adam deyilsin. Romantik deyiləm, reallığı daha çox sevirəm. Sevgiyə qətiyyən inanmıram, çünki... Uçi, puçi, muşi, puşi, elə şeylər sevmirəm. Özümdə çox köbut insanam o baxımından, qarşımdakı insan da çox nazlı, görünüş baxımından zəhmət olmasa onu rezümədə yazarsın, hündür boy. Amma təbii ki, ara-sıra deyirlər, görünüş çox önəmlidir. Təbii ki, ilk görüş üçün, ilk dəfə insanı tanıyanda ilk öncə onun qoxusuna, görünüşünə, oturuşuna, duruşuna fikir verirsən. Amma inanın mənə, insan nə qədər gözəl olur olsun, əgər o xasiyyət, o, belə deyim də, onun iç dünyası sənə uyğun deyilsə,
ne kadar güzel olur olsun, ne kadar imkan olur olsun, mümkün değil sen o insanla bir gün uzak başı sen belə deyim de artist diyebilirsin, iki gün, üç gün. Sonra kırılacak. Onun için insanın daxili gözelliği, onun xasiyyəti, onun davranışı gözelliğinden de önemlidir benim için. Sizin için hayatta en önemli mesele nedir? Özünüzle bağlı. Özümü ait heç nə bir önemli bir şey mi? Ama ailem için, benim için bu hayatta en büyük varlık benim sevdiğim insan. Aile demeyim, sevdiğim insanlardır. Benim için sevdiğim insanlar hayatta her şeyden önemlidir. Yani onlara göre her şeyimden keçerim. Neye bağışlamarsan heç vaxt? Her şeyi bağışlayıram, yalandan durum demeyip, falan şeyi hayaneti bağışlamaram, falan şeyi bağışlamaram. Çünkü bu hayatta ümumiyyətlə insan nədənsa keçməyini, bağışlamağını bacarmalıdır. Mən qızları illərdir tanıyırıq bir-birimizi, o başqa məsələ, amma bu belə bir ünsiyyətdə olduqca, ümumiyyətlə bunların qızların simasında da söyləyim, bir çox bu verilişdə mən ünsiyyətdə olduqca görürəm ki, həqiqətən də kənardan görsənən insanlar həyatda sözün yaxşı mənasında tamamilə başqa cür insanlarla. Heç vaxt yola getmərsən, xasiyyətləri çətindir, problemli insanlardır, özlərini dartarlar, düşündüyün heç bir insan elə çıxmır. Düzdür. Səhnədə çox şıltaq deyib gülən danışan, amma mən həyatda çox ciddi insanım. Doğrudan, yəni Sevagil evdə əylənə bilər, mən arvat kimi bütün gün. Falan şey falan oldu, falan şey falan oldu. Hər şeyi yerinə qoyan... Amma düz deyilər, həyat, yəni səhnədə, verilişlərdə daha çox danışır, emosionaldır. Nəsə olanda gedirəm, evdə bunu doldururam ki, sevim. Falan şeyler oldu. Hazırlayıram ki, gedir ya efirə, deyir, hə, yaxşı. Gəlir efirdə hamısını bu danışır, hamı deyir ki, yaman dillidir bacın. Day demirlər ki, bacını evdə hazırlayan var. Qızlar, bizim verilişimizin bu anında, bu məqamında mənim qonaqlarımın mənə bir sual vermə şansı, ixtiyar imkanı var. Ürəyinizdə nə sual keçirsiniz? Əminəm ki, bu sualı sənə heç vaxt heç kəs vermir. Siz onu deyənə qədər mən bir daha deyim ki, MTV Azərbaycanda söhbətsiz davam edir. Biz bu günlərdə sizin qarşınızdayıq. Siz bizə baxırsınız. İkiz bacıların tək sualı. Heç vaxt bu sualı sənə vermir. Niyə verəmişsən? Yəni, amma mənə çox maraqlıdır. Haradasa bir... Yüzüncü de. Ama ben çok mu? Aslında niye evlenmişsin? Niye ara gitmişsin? O suala bir sürece bakılır. Sual da niye bana verir ki bu sualı? Sadece doğrudan maraqlıdır. Hanıma demek biraz, ben fikirleşirim ki o anormaldır. Biraz anormal kimi çıkıyor. Yok, müeyyən yaşa gelmiş hanıma normal çıkıyor. Bir saniye, alan olsaydı gedərdim. Hı, yani indi gel ki. Her alana da getmirlər axı. Hı, da, razı yok ama. Ona göre de her gördüğün, her alana getmirsən deyene, her gördüğünle de aile hayatı kurulursun. Ama, sən deyim, oğlanlara bu baxımından, yəni bu şeydə daha rahat gəlir ki, çünki sən seçim edə bilirsən, sən elçi gedə bilirsən. Axı mən istədiyim elçi gedə bilmirəm, onun üçün sən sual verirəm. Mən gözləyirəm zamana dərslik edim, elçi gedəcəm. Əslində elə deyil. Niyə? Çünki bu elçi get almaq məsələlərini mən biraz şey eləmirəm, xoşum gəlmir o şeylərdən. Çünki sən heç kimi ala bilmərsən. Mən də razı deyiləm. Yəni qarşılıqlı olmalıdır hər şey. Sənin bu həyatda arzuladığın, istədiyin nədir? Arzuladığım, istədiyim nədir o barədə? Hə, o barədə. Yəni, nəyi gözləyirsən? Ümumiyyətcə, elə bir şey... Nəyisə gözləmirəm əslində. Amma elə bir olub, belə, yəni... Olsa, bir ayın içində həll eləyərəm hər bir şey, amma elə bir adam yox. Yaxşı, Samirin istəyi nədir? İstəyi hamı kimi də, hamı necə mənə... Bəs niyə ağlı? Ağlı üstündə olan, ağlı olan, beyni olan insan olsun, yəni. Kim deyirsə desin ki, bəy... Zərif, sonra heç nəyi bacarmayan bir qız axtarır, xanım axtarır özü üçün. Çox yanlış bir, hər bir bəy yanında güclü bir xanımı görmək istəyir. Xarakter olan bəylərdən söhbət gedir. Kompleksi olmayanlardan söhbət gedir. Həyatda öz ayaqları üstündə dayana bilənlərdən bilən söhbət. Mövqeyini bilən bəylərdən söhbət gedir. Onlar təbii ki, yanında doğrudan da elə o xanımda duruşuğunu, mövqeyini, həyatını bilən bir xanımı axtarır özü üçün. Təbii ki, yəni hər şey... Bu normaldır, inşallah ki, tapardan çox eğitim həmdəsində. Aa, indi o son Sevan sualıdır, bilən də mən verim də, biz ayrı-ayrı şəxsiyyətdir. Çox xarşı, patlalamayasın. TikTokda nə vaxtı olacaqsan?
Allah yazıbsa postsun. Qızlar, mən sizə uğurlar arzu edirəm. Mən inanıram ki, sizin mövqeyiniz həm həyatda, həm sənətdə qat-qat artaraq da gedəcək. Amin, inşallah. Ən azı sizin bu formada rəqibiniz yoxdur. Bu barədən hələ çox uzun illər də rahat ola bilərsiniz. İnşallah bütün arzularınıza çatasınız. Amin, şəkir. İnşallah nə istəkləriniz varsa hamısı yerinə yetsin. Həm sənətlə bağlı, həm şəxsi həyatla bağlı. Hər zamanda yaxşı günlərdə görüşək. Amin. Ay, inşallah, inşallah uğurlar arzu edirik. Nəhayət ki, mən də rastamuşkasız danışa bildim. Mən həmişə deyirəm ki, gedəndə verişdə rastamuşkalı xahiş edirəm. Təşəkkür edirik. Əslində doğrudan da izlədiyim... Namiqəm, elə bilirdin, sən burada otura bilərsən, biz yox. Doğrudan da çox izlədiyim verilişlər sırasında da. Hətta baxıram, sonra deyirəm ki, ay Allah, mən axı baxmışdım, sən demə təkrar imiş, yenidən baxıram. Uğurlar arzu edirəm. İnşallah ki, hər bir həmkarımızın, ümumiyyətlə, hər kəsin işində uğurlar bol olsun, tək bizim deyil. İstəyərəm ki, hamı xoşbəxt olsun. Heç kəs heç kəsin həyatını xoşbəxtçiliyinə müzakirə etmək belə qərarına gəlməsin. Vaxtı olmasın. Olmasın, təbii ki, olmasın. Amma pis tərəfdən deyil, insan doğrudan da başı pis tərəfə də qarşı olanda yadından çıxır hər kəs. Mən yaxşıya doğru hər kəsə arzu edirəm. Onun üçün təşəkkür edirik dəvətiniz üçün. Sənin də səfər mahnı gözləyirəm. Səfərdən də mahnımızı gözləyirəm. İnşallah səfərə də çıxa bilərik. İnşallah. O biraz, yəni... İdarəçi adamdır, vaxtı az oldu. Çəkilişdə yaratdığı dəstəyə görə hər zaman kimi Haybus restoranına təşəkkür edirik. Hörmət tamaşaçılar, biz yavaş-yavaş söhbətsiz MTV Azərbaycanda bu həftəlik, bugünlükdə sonlandırırıq. Hər zaman söylədiyim kimi yenə də gələn həftə sevdiyiniz, hörmət etdiyiniz növbəti qonaqlarla sizin qarşınızda olacaq. Gecəniz xeyir olsun.